Gelin harama. Pirok koy. Akşam yüzünüz. Bəsdə, bir saat əvvəl oturub yemək yediyi, dayı hələ sənə dedim ki, doymamısansa, gəl bir dənə də qoyum. Dedin, yo, partlayıram. Canım, bilirəm, prosta özün bilsən ki, mənim işim ancaq beynə ələ gəlir. Mən az olanda beynim işləmir, nağarım. Həm də ki, çox yemirəm ki, az-az yiyirəm, tez-tez yiyirəm. Diyetologlar da elə deyirlər, deyirlər, tez-tez yiyir, az-az yiyir. Mən də elə eləyirəm də. Vüqar, birazdan ayaqlarını görməyəcəksən. Bax, əzizim, sənin sağlamlığına görə deyirəm də. Nə olar ki, biraz arıqlayasan, gümrah olasan. Sənə görə deyirəm də mən bunu. Yaxşı, yemirəm. Bağlı dalından həzin səs gəlir. Sağ ol, gəl, var ol, gəl, sən bizə mehman ol, gəl. Sağ ol, gəl, bala, var ol, gəl, sən bizə mehman ol, gəl. Ay, bu quş. Ələ salmısan məni, Vüqar? Bax, anamın canına and olsun. Bir əftə içində 5 kilo arıqlamayasan, ha. Bir də özümü görməyəcəksən. Mən getdim mamam gilə. Elə demə də, qurban olum. Ay, Aynur. Yanacaq, ey. Aynur! Can, can, qardaş, nə var, nə yox, bəni? Olay, qabılır əyağımı sıxdı. Nə tərsən? Sağ ol, qardaş, səndə nə var, nə yox? Gəl, çıxdı, nə bəyəkdən, ürəyəm partdirdi sən öyle evdə. Bıra, 2 ildir, Allah haqqdan, çox darıxmışdım da, bıra. Sən o ki dedin ha mənə, subaylıq zar, o günlər yada üçün, qoqqan 2 dənə babak dönər, vırrıq bədənə. Valla, mən zələnirsən. Valla, mən diyeta dayam, Aynur mənə diyeta olsun, valla. Sən bugün nəyimsən? Bir dənə yoğurt. Sən məzələnirsən, sən xəstəsən o. Allah, bu diyeta zat boş şeydir, qardaşım. Sən mənə qulaq as. Gəl, dönərimizi yiyək. Düz, indi mayonez adı boldu. İndi sabahlar 2-3 qırıq fırlanarsan, kalori vəri dərsən. Davay, çox durma, davay, davay, gəl, gəl. Bu ne diyeta? Bəli, müdür. Müdür, çatdın evi. Hə, müdür, elə təzə satmışam. Nə olub ki? Müdür, evdə bizimki ilə alışmışam. Dur, məni götür. Gedir, azıraq yiyib içəkdə. Mən diyetdə də... Qaynasan, problemi dünya salda deyiləm bu dəqiqəm. Gedir, azıraq yiyib içək, biraz da vurum, özümə gəlim. Sonra nə danışırsan, danışırsan. Bara doğrusu deyilsən sən. Yo, müdür. Maşın sən sürsən, onda mən çözəm. Əsr səbət vaxtı. Yaxşı, onda müdür, gəlləm. Qaşı, arıqlamışam. Onsa 5 gün əvvəl də kofta mənə yekədi. Arıqlamışam, kofta belə qalır. Yuxa 100% arıqlamışam. Alo. Alo, bro, sağ ol, nəfərsən? Axşam əfərəsində yaxşırıq, ha? Onsuz da cəhəm evki bu aralara qətəksən. Narahat olma, hər şey bizlikdir. Çox davay, sağ ol. Ay, məzələnsən, alo. Ay, nə iftar, ay? Ay, Vüqar, belə olmaz, hamımız oruc adamıq. Allaha xoş getməz, biz yiyək, sən də aç qalıb bizə baxasın. Göz nəfsi deyilən bir şey var, sən deyə biləz. Qardaşım, sağ ol, sən mənim tutam, bir kişi. Diyet adayam, ey. Qurbun var, heç olan deyil, valla heç olan. Bir dənə buna. Bir dənə var, mənim tutam, sağ ol, get. Sənə olan eşqimi, sənə də alçaltmara. Valla, mən istəyirəm, dediyin kimi olur. Uşaqlar zorla ağzıma yemək dökür. Səncə mən bu yalanları və inanası adama, Vüqar? Mən neyinəyəcəyimi bilirəm. Mən deyirə bildim ki... Mən səni, sən yeməyi sevdiyin qədər sevirəm. Onda deyirəm, AVS-sində biletimizi alaq. Gedək qəşən Belçikada şirniyyatla, balatla çay süfrəsi patladaq, ey. Mehriban gülüşündən nərgizlər yaranıbdır.